O casusluq söhbəti, o ara söhbətləridir. Professor Vaqif Arzumanlının telefonu aprelin 30-undan susmaq bilmir. Jurnalistlər, dostlar, həmkarlar zəng vurub baş verən hadisəni soruşur. Söhbət Azərbaycan vətəndaşlarının İranda saxlanılmasından gedir. Onlardan biri Ədəbiyyat İnstitutunun elmi işçisi, Şəhriyar Şunas, araşdırmaçı yazar Xalidə Xalid, digəri onun sürücüsü Şamxal Hüseynovdur. Məşhur bir kitabdır, Vətən dili kitabını. Bu kitab vasitəsilə əsgərlik planı da öyrənirdi, bax bu insan. Bu kitab əsgərlik planı da öyrənirdi ki, bu əsərdən istifadə eləsin. İran Xarici İşlər Nazirliyinin sözçüsü Ramin Mehmanparas bildirib ki, Azərbaycan vətəndaşları Xalidə Xalid və Şamxal Hüseynov etalatın nəzarətində saxlanılır. Onların işi araşdırılır. O qeyd edib ki, təhlükəsizlik qüvvələri İranda qanundan kənar və qeyri-adi hərəkətlər törədən xarici vətəndaşların hər bir hərəkətini izləyir. Azərbaycan vətəndaşlarından başqa 4 yerli azərbaycanlı fəalın da həbsə alındığı bildirilir. Tehranda çap olunmuş əsərlərindən bunun üzünü çıxarıb gətirib məsələn bax. Görürsüz? Vaqif Arzumanlı deyir ki, Xalidə Xalidin Lənkəranda olduğunu bilirdi. Onun İrana gedəcəyindən xəbərsiz idi. Professor vurğuluyor ki, bu səfərin onun işi ilə bağlı olduğu şübhəsizdir. Fikirləşirəm ki, yəqin oradan o dostları, həmkarları zəng ediblər ki, Xalidə xanım, Lənkərandasan, hə, haradasan, Lənkərandayım. Bəs bu materialları hazırlamışıq, istəyirsən ya gətirək, ya gəl görüşək filan. Gedib ki, materialları götürsün, gəlsin və ayın 30-unda oğluna zəng eləyib səhər tezdən. Ayın 30-u zəng elədi, bəs çatmışıq. Ondan sonra qaydacaq axşam. Amma mən yaxşı. Sonra axşam nəsə indi lazım oldu zəng eləməyə, gözləyin çatmadı, sonra SMS yazdıq. Onunla xəbəri çıxmadı, heç bizim həmən 30-a heç xəbərimiz yox idi. Sonra xəbərlərdən oxuduq. İran Dövlət Televiziyasının rəsmi saytı Təbrizdə həbs edilən Azərbaycan vətəndaşı Xalidə Xalidin cəsusluq ittihamı ilə tutulduğunu yazır. Xalidə Xalidin övladları bu ittihamı yalan adlandırır. Onlar sosial şəbəkələrdən yararlanıb analarının həbs xəbərini geniş yaymaq istəyirlər. Bundan əvvəl olub orada, amma ki, belə bir problem çıxmıyır. Yəni, çünki orada görüşdüyü insanlar şairlərdir, Şəhriyarı tanıyan insanlardır, Şəhriyar haqqında onlarda məlumat olan insanlardır ki, təbii ki, başqa ölkədə axtarmayacaq şəhəri haqqında. Xalid və Ləman Məmmədli Azərbaycan prezidentinə müraciət edərək, analarının İrana elmi iş üçün getdiyini, onun siyasi təxribatın qurbanına çevrilməsindən narahat olduqlarını bildiriblər. Narahat olmamaq olar ki, başladı buna görə. Burası bizim əlimizdən gələn bir şey yoxdur. Söhbət ondan gəlir. Ən azından insan bilsə, harada, necə saxlanır, nədir, nədir, yəni heç olmasa özün. Əlbəttə, gedərsən, nəsə çalışarsan, görüşdün. Prosta heç bir ələ rəsmi məlumat yoxdur. Orta Doğu Araşdırmalar Mərkəzinin rəhbəri Sədrəddin Sultan bu hadisənin Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin İrana səfərinin başa çatdığı gün baş verməsini vurğuluyor. Bu onu göstərir ki, İran hakimiyyəti üçün o qədər də önəmli deyil. Dövlət rəsmisinin ölkəyə gəlməsi istisna olunmur ki, Xalidə Xalid barəsində ittihamlar bir əsası olmayacaq. Sadəcə olaraq Azərbaycan Respublikasına təzyiq vasitəsi kimi istifadə edilib. Azərbaycan Respublikasında İslam adı altında fəaliyyət göstərən bir sıra şəxslər həbs olunub. Ola bilsin İran hakimiyyəti bu yolla mübadilə eləmək istəyir. Azərbaycanın Təbrizdəki baş konsulluğu İran tərəfinə Azərbaycan vətəndaşlarının saxlanması ilə bağlı nota təqdim edib. Hələlik İran tərəfindən notaya rəsmi cavab verilməyib.